Dini ədavət, düşmənçilik meyillərinin qarşısını alacaq yüksək ixtisaslı İslamşünas kadrların hazırlanması Azərbaycan İlahiyyat İnstitutunun yaradılmasının əsas mahiyyətinə ehtiva edir. Bu fikirlər İnstitutun 5 illiyi münasibəti ilə keçirilən tədbirdə səsləndirilib. Qeyd olunub ki, Ali Təhsil Müəssisəsinin Tədris Akademik Heyəti elmi-dini araşdırmaları ilə bu sahəyə öz töhfəsini verir. İlahiyyat İnstitutu dünyanın 25-dən çox aparıcı Ali Təhsil Müəssisəsi ilə əməkdaşlıq edir, tələbə mübadiləsi həyata keçirir. Əsas qayəmiz ondan ibarətdir ki, Azərbaycanın mənəvi sərhədlərini qoruya biləcək peşəkar kadrlar hazırlamaq. Və bir il bundan əvvəl biz öz ilk məzunlarımızı verdik, bu ildə məzunlarımızı verəcəyik. Və mən əminəm ki, Azərbaycan İlahiyyat İnstitutunu bitirən tələbələr, burada təhsil alan tələbələr həm dini, təkcə İslam dini deyil, ümumiyyətlə bütün dünya dinlərini Azərbaycanda xüsusilə mövcud olan dinləri dərindən öyrənəcəklər. Həm də bunları xurafatdan uzaq bir şəkildə, siyasətə qarışmadan insanlara çatdıracaqlar, təbliğ eləyəcəklər və beləcə mənəviyyatımızın keşiyində duracaqlar.